Haq açıq eşkardır və uca Allah ondan hidayət istəyəni doğru yolə yönəldir. Kim haqqı axtarırsa, Allahın izni ilə ona çatacaqdır. Haqqı axtaranlardan biri də Abu Abdullah Salman al-Farisidir. Farslardan ilk İslamə gələn şəxs. Ona İslamın oğlu və xeyirli itaatkar, xeyirli Salman deyirdilər. O, haqq din axtarmaq üçün Fars şəhərinin Ceykəndini tərk edib Şamə yönəldi. Sonra İraqı gedib və o, axır zaman peyğəmbərin Məddəniyə hicrət etdiyini dəidlənə qədər hələ də ölkələr arasında keçirdi. O bir karvanla oraya getdi və onlar ona xəyanət edərək onu bir yehudiyə sattdılar. Ta ki Salman peyğəmbərlə sallallahu əleyhi və səlam görüşdü və ona deyilən peyğəmbərlik əlamətlərini onda tapdı və İslamı qəbul etdi. Peyğəmbər isə əlini onun üzərinə qoyaraq onu təriflədi dedi ki: "Əgər İmam ulduzlarda olsaydı belə bu kişilər onu əldə edərdilər." O səhabələrin alimlərindən idi. Muaz ibn Cəbər radiyallahu anh, buyurub: "Əlmi 4 şəxsdən götürün." Olaymir, Əbu Dərda, Salman Əlfarisi, Abdullah ibn Mesud, Abdullah ibn Sələmdən. Onun mahirliyinə işarə edən hadisələrdən biri də budur ki, Əhsab döyüşü zamanı o Peyğəmbərə sallallahu əleyhi və səlam xəndək qazmağı tövsiyə etdi. Dedi: "Ey Allahın elçisi, biz Fars torpağında olduğumuz zaman üstümüzə gələn çoxlu atlar bizi qorxutdu. Biz də özümüzə xəndək qazdıq." Salmanın fikri müsəlmanları heyran etdi və Peyğəmbər sallallahu əleyhi və səlam bunu qəbul etdi. Onun nəsildən-nəs ilə örnək olan böyük tövsiyələrindən biri də: "Əbu Dərdəya, Rəbbinin sənin üzərində haqqı var. Nəfsinin sənin üzərində haqqı var." aləmin də sənin üzərində haqqı var. Hər kəsin haqqını ver." deməsi olub. Bu sözdən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki: "Salman doğru dedi. O təvazukur və səxavətli sədaqə verən bir sahid idi. O bütün maaşını sədaqə verir, sonra hörmə işləyib öz əlindən qazandığını yeyir və heç kimdən heç də qabul etmirdi. O Allaha təvəkkül ilə səbəblərdən yapışmağı cəm edərdi. O evində saxlamaq üçün bazarlardan ərzaq alardı. Ona dedilər ki, sən Allah Rəsulunun sallallahu əleyhi və səlləm səhabəsi olduğun halda bunu edirsən? O dedi ki, əgər nəfs öz ruhuna çatarsa rahat başar və ibadət üçün azad olar və vəsvəsələr ondan ümidini üzər. Salman al-Farsi 33-cü ildə Mədəin torpaqlarında vəfat etdi. Allah ondan razıdır. O da Allahdan qorxur.